Kürdəmirdə baş verən ağır yol qəzasında 8 nəfər xəsarət alıb. Hadisə gecə saatlarında Bakı-Qazax əsas magistral yolunun 207-ci kilometrliyində Kürdəmir rayonunun Qarabucaq kəndindən keçən hissəsində qeydə alınıb. Göyçay rayon sakini 46 yaşlı Elşad Allahverən oğlu Əzizovun idarə etdiyi Mercedes markalı sərnişin avtobusu ilə Gəncə şəhər sakini 34 yaşlı Şahzadə Nizami oğlu Qasımovun idarə etdiyi mikroavtobus toqquşub. Nəticədə hər iki sürücü və onların sərnişinləri Göyçay rayon sakinləri 46 yaşlı Asudə Hacəli qızı Əzizova, 23 yaşlı Günel Elşən qızı Əzizova, 74 yaşlı Allahverən Şıxəli oğlu Əzizov, Gəncə şəhər sakini 28 yaşlı Niyamətdin Samətdin oğlu Quliyev, Sabirabad rayon sakini 20 yaşlı Yusif Salman oğlu Raminli və Şirvan şəhər sakini 20 yaşlı Rafael Ələkbər oğlu Abdullayev müxtəlif bədən xəsarətləri ilə Kürdəmir rayon mərkəzi xəstəxanasına çatdırılıblar. Faktla bağlı araşdırma aparılır. Şəmsdan Fikrətli, Rəşid Rəşidov, Dünya TV.